Azərbaycan Silahlı Qüvvələri Günü münasibətilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin tabeliyində fəaliyyət göstərən Mingəçevir şəhərindəki 5 saylı qurumun rəhbəri Arif Abbasovu ürəkdən təbrik edir, ona möhkəm can sağlığı, ailə səadəti və məsuliyyətli fəaliyyətində davamlı uğurlar arzulayırıq. Arif müəllim rəhbərlik etdiyi kollektivdə peşəkarlığı, işgüzarlığı, yüksək təşkilatçılıq bacarığı və məsuliyyətli yanaşması ilə seçilən rəhbərlərdən biridir. Yol infrastrukturunun inkişafında görülən işlərin keyfiyyətlə həyata keçirilməsinə verdiyi töhfələr, əməkdaşlara göstərdiyi diqqət, nümunəvi idarəçilik prinsipləri onun fəaliyyətinin əsas göstəricilərindəndir. 26 iyun Azərbaycan Silahlı Qüvvələri Günü xalqımızın qürur və şərəf günüdür. Bu əlamətdar bayram münasibətilə Arif müəllimə ən xoş arzularımızı çatdırır, dövlətimizə və ordumuza daim uğurlar, vətənimizə sülh, əminamanlıq və firavanlıq arzulayırıq. Bayramınız mübarək olsun.